Minnətdarıq Samir müəllim. Təşəkkür edirik. Buyurun, əyləşin. Yəqin ki, diqqət etdiniz, çünki siz peşəkarsınız və səhnədə çıxış edərkən sadəcə olaraq ifanızı təqdim etmirsiniz. Ədalət müəllim, özü də sizi necə alqışlayırdılar və ifa zamanı müşahidə edirdilər. Bəli. Bizim gənclərimiz bugün nə qədər müasirdir, o qədər də Azərbaycanlıdır. Azərbaycan klassiklərinin əsərləri necə bilirlər? Müasir pop musiqi janrında olan cərəyanı izləyirlər və eyni zamanda milli mənəvi dəyərlərimizə yüksək həssaslıqla yanaşırlar ki, məhz könüllülərin arasında da onlar kifayət qədər çoxdur. Əslində, bəlkə də bu onların karyerasında başlanğıc bir mərhələsi hiss oluna bilər, qəbul edilə bilər və sonradan onlar uğurlara imza attığı halda hətta böyük karyera yüksəlişinə qədər nail ola bilərlər. Və bu nümunələr kifayət qədər çoxdur. Hazırda biz istədik bu haqda söhbət açdıqda həmin könüllərə doğru istiqamətə yönəldən insanlardan da söz açaq və müxtəlif səpkili, xarakterli layihələrdə onların da əməyi danılmazdı. Onlardan biri hazırda studiyamıza dəvətlidir. Biz məmnuniyyətlə təqdim edirik. Asan School könüllülük proqramının rəhbəri Cangir Hacı. Xoş gördük Cangir müəllim. Sizi daha gürültülü alqışlayırlar gənclər. Bu da əlbəttə ki, bizim ziyalılarımıza olan hörmətdən və izzətdən irəli gəlir ki, səhər boyunca onlar fəallıqlarını nümayiş etdirirlər. Biz istərdik ilk olaraq onların rəhbəri olaraq sizi dəvət etdiyimiz halda eşidək, tamaşaçılara fikirlərinizi təqdim edək, sonra onlara müraciət edək. Elə hazırda bu haqda söhbət açdıqda Cangir müəllim, onların nə dərəcədə vətənpərvər ruhunda formalaşmasına biz söhbət açdıq biraz əvvəlki qonaqlarla birlikdə. Əlbəttə bu təqdirə layiq bir haldır. Onlar müasirdirlər və dünya gəncləri ilə paralel gedərək bəlkə bir sıra hallarda hətta üstələyirlər təhsildə, savadda, fəallıqda, vətənə olan münasibətdə. Bununla bağlı dəyərli fikirləriniz. Əvvəla çox sağ olun ki, bizi efirə dəvət etdiniz. Bir daha həm sizə, həm də tamaşaçılarımızı salamlamaq istəyirəm. Bugün bilirsiniz ki, çox gözəl bir gündə biz görüşürük. 18 avqust dövlət sərhəd qoşunlarının sərhəd xidmətində olan insanlarımızın peşə bayramı günüdür. Amma hesab edirəm ki, onların timsalında biz hər bir, yəni hərbçilərimizi bugün düşmənin üzrə duran əskərlərimizi də xatırlamalıyıq və bugün əgər biz belə sakit bir mühitdə otururuqsa, fəaliyyətimizə məşğul oluruqsa, biz hərbiçilərimizə heç zamanı yaddan çıxartmamalıq. Ona görə onların sərhəd qoşunlarının timsalında, sərhəd xidmətinə əməkdaşlarının timsalında mən bütün hərbiçiləri təbrik eləmək istəyirəm. Onlar da dövlət siyasətimizə sadiq qalaraq bugün ayıq sayaq xidmət çəkilir. O ki, qaldı bizim könüllülərin və ümumilikdə gənclərimizin vətənpərvər ruhunda olmalarını biz açıqı bu yaxınlarda 27 iyula qədər davam edən bir düşərgəmiz oldu, hərbiyyə düşərgəsi və bizim o fürsət oldu ki, biz yaxından həm sərhəd xidmətinin olan fəaliyyəti ilə yaxından tanış olaq və eyni zamanda da gənclərimizi məhz həmin mühitdə özlərini necə apardıqlarını və hansı dəyərləri daşıdıqlarını şahid olaq. Biz çox sevinirik ki, bizim həqiqətən də belə bir gəncliyimiz var və bu bizə çox böyük bir əmin hissi verir ki, müxtəlif sahələrdə, bayaq Əmir mənim çox düzgün vurğuladı, təhsildə güzəş yoxdur və bizim dəyərlərimizdən biri də bu marifləndirmə və marifçi olmaqdır, eyni zamanda təhsilli, savadlı, bilikli olmaqdır. Xatırladım ki, bu məsələlərdə Sabirabadda bizim Asan Könüllərinin ilk forumu olmuşdu və cənab prezident orada şəxsən iştirak eləmişdi və bu dəyərləri, bu tövsiyələri orada məhz könüllərimizin qarşısında qoymuşdu və bugün də könüllərimiz müxtəlif sahələrdə bu göstərilən etimadı doğrultmağa çalışır. O cümlədən də vətənpərvərlik və dövlətçilik ruhunda formalaşması. Və çox sevindirici hal oldu ki, biz bu düşərgədə gənclərimizdə olan hərbiyə olan ümumilikdə marağı biz şahid olduq ki, müxtəlif o deyən təlimlərdə onlar çox fəallıq nümayiş elətdirdi və digər bir xüsusi bir məqamı da qeyd etmək istəyirəm ki, bizim xanımlar da heç də bəylərdən geri qalmırdı bu məsələlərdə. Ona görə mən gentlemenlər alqışlayın, bir dəstəkləyin. Bəli. Yəni kifayət qədər fəal və vətənə bağlı olan gənclərimiz formalaşır və bu bizə ümid verir ki, artıq belə deyək, gələcəyimiz və inkişafımız etibarlı əllərdədir. Və yəqin ki, hər birini təsdiqləyirsiniz, çünki istənilən halda xarici səfərlərdə tez-tez olursunuz, çalışdığı sahələrlə əlaqədar elə bir ölkə, elə bir xalq tapılmaz ki,
bizim azərbaycanlılar qədər vətənə bağlı olsun, milli mənəvi dəyərləri yaşatsın. Baxmayaraq ki, onilliklər əvvəl bunlara böyük yasaqlar qoyulurdu, qadağalar var idi. Amma biz onu qəlbimizdə yaşatdıq. Ulu öndər Heydər Əliyevin səyi nəticəsində biz milli mənəvi dəyərlərimizə qayıtdıq. Bugün özündə Azərbaycan muğamları belə ikinci nəfəs alaraq yenidən dünya ictimaiyyətinə təqdim olunduğu halda Azərbaycanda da geniş maraqla qarşılanır. Gənclərin həmin sahəyə olan axını, hansı ki biz beynəlxalq muğam günü ərəfəsində bu haqda danışmaya bilməzik. Ümumiyyətlə, bütün sahələrdə, əhali müəllim, siz də şahidisiniz ki, bəzi xalqlar gündəlik həyatları ilə məşğuldular. Yəni, onların tələbatını ödəyəcək məqamlara nəzər saldıqda milli mənəvi dəyərlərdən, ümumiyyətlə vətənpərvərliyi haqqında söhbət belə getmir. İlk növbədə mən də sərhəd qoşunları təbrik edirəm və siz görə biləsiniz ki, hər il bizdə müsabiqə sərgisi olur bu mövzudə. Və o ki, qaldı könüllər, burada çox gözəl çıxışlar etdi. Çünki könüllər elədir ki, mən onlara həmişə fikir verirəm, bütün dövlət tədbirlərində doğruq, festivallarda oluruq. Çünki onlar öz tarixini bilməlidirlər. Belə bir fikir vardır, əgər tarixini bilməyən insan həyatı boyu uşaq kimi olar. Tarixi, dili. Və belə bir gənclərimiz gərək öz vətənə, öz xalqına, öz taliyyə kimi münasibət göstərməlidir. Xalqın taliyyini öz taliyyə kimi bilməlidir. Və siz deyən kimi doğrudan da bizim son illər böyük dövlətlər gəndə təkrar etmək istəyirəm. Bizim gözəl müğənnilərimiz, biz Vatikana da getdi, çıxdı, Argentina, dünyanın bu da çox böyük dövlər bizim mədəniyyəti, incəsənəti tanıyır və elə bir dövlət yoxdur, gördə bizdə dahi bəstəkarlarımız, Üzeyir Bəbiyalan dedim, şairlərimizin, dahi şəxsiyyətlərimizin heykəlləri qoyulur və rəssamlıq sahəsində də oradan da bizə gənclərə böyük köməkləri göstərilir dövlət tərəfindən. Bilirsiniz ki, onlar təqaüd olurlar. Fəxri adları layiq görürlər. Hətta bir gün Fransada, Avstriyada onlar sibdanlarda iştirak edirlər. Yəni, bir gün doğrudan elə bir zamandır ki, internet vasitəsi, ümumiyyətlə, Mədəniyyət Nazirliyi tərəfindən, Rəssamlar tərəfindən böyük imkanlar yaranır. Və belə gənclərin olması, əlbəttə, Azərbaycan tarixini yaddaşıdır. Və İlham müəllim, Niyazi Nəkərinin açarlığı, çünki bilirsiniz, son 5 ildə mənə gəlir ki, bizim sənətkarlarımız, ümumiyyətlə siz muğamla danışırsınız. Bu xalq sənətinə və xalq mahnıları bizim xalqımızın kədərləridir. Oradan da çox biz qayıtmışıq öz köklərimizə və o Niyazi Nəkərinin açanlığında ki, bir gündən sonra siz öz kökləri, öz mədəniyyəti üzərində, milli dəyərləri üzərində öz sənətinizi qolmalısınız. Çünki ona görə bir gün bizim sənətkarlarımızı UNESCO-da və ən böyük auksiyonlarda, böyük qiymətlərdə Azərbaycan rəssamlarının əsərlərini alırlar. Və bu qısa bir müddətdə, əlbədə 25 il, 20 ilə bir vaxt da deyil. Amma bu qısa bir müddətdə biz mədəniyyətimizi, sənətimizi dünyaya tanıtdırmışıq. Bizim çox gözəl, həməcə də bir sözü deyirəm, səmimi deyirəm. Bu dünyanın ən gözəl sənətşünasları, müzikşünası gəlir. Həqiqətən hər bir sahədə, istəyir aktyor, istəyir rejissor, dramaturg, musiq sənətçilərimiz yüksək səviyyədə. Bizim bir gün ehtiyacımız yoxdur ki, xaricdən hansısa bir müğənni, hansısa bir bəstəkar, hansısa bir rejissoru çağırır. Amma səmi o imkanlarımız da var. O imkanlar var. Bu da Azərbaycanımızın qüdrətindən xəbərdir. Amma biz yenə belə bir insanları yaşarmalıyıq. Mədəniyyət ən böyük silahdır. Bir gülməli hadisədəyim. Uruguayda, Montevideo'da konsertdəyik, dünyanın o başında. Bizi apardılar opera balet teatrına və opera balet teatrını bizə göstərdilər ki, opera teatrı necə olur? Və bura kulis deyib bizə göstərirlər Azərbaycan heyətinə. Bu orkestr yağma buradadır, buradan çıxırlar, bu qardirop oradadır. Hamımız birdən-birə özümüzü bilmədik, haradan deyib biz Afrikadan getmişik, haradan getmişik. Axırda mənə çox təsir elədi o adamlar. Dedim, siz sabah konsertə gəlin. Siz görəsiniz ki, bizim 100 illik opera tariximiz var. Mən ona görə məsələ... Onlar gəldilər konsertə. Sizə mi göstərdilər? Orada 15-20 nəfər Azərbaycanlı olardı, olmazdı. Qalan bir 600 nəfərdən 200 nəfər erməni var idi orada. Mən çıxdım, çıxış eləyəndən sonra hamı ayaq üstə qalxdı. Həm Üzeyir bəy əsərləri, həm dünya klasik əsərləri. Və onlar hətta arxada da böyük bir Azərbaycanın Bakının gözəlliklərini göstərirdilər. Hətta Braziliyadan bir iş adamı gəldi ki, bəs üzrə liman tikən bir insandır ki, mən niyə bu Azərbaycanı tanımırdım.
Yəni orada da bizə qarşı o qədər mədəniyyətimizə, hə, şükür Allah'a olsun. Bu da Osmanlı taksiyası çox böyük iş görür. Mədəniyyət xadimləri çox böyük iş görür. Bayaq asan xidmətdən danışdınız. Mən asan xidmətin könüllüləri var. O könüllülər ən müxtəlif məsələlərlə maraqlanır. Hətta tamaşa qoyurlar. Yəni bir teatr kimi onlar tamaşa qoyurlar. Bu da istedaddan və yaradılan şəraitdən xəbər. Onlar elə mənim 3 əsərimi tamaşaya qoyublar. Və özə çağırıblar, mənim xəbərim olmadı. Çağırıblar ki, filan vaxtı sizin tamaşa olur. Nə tamaşa, asan könüllülər. Və siz inandırım ki, o qədər maraqlı oynayırlar, o qədər maraqlı oyun göstərirlər ki. Yəni ən müxtəlif sahələrə, mədəniyyətin sahələrinə onlar inteqrasiya eləyirlər və tanıyırlar, bilirlər. Və əlbəttə ki, yenə də bizim gənclərimizin və təbii ki, incəsənət xadimlərimizin böyük əhəmiyyəti, rolu var burada ki, həmin ölkəni dünyada tanıtmaq, mədəniyyətlə tanıtmaq ölkəni, bu çox vacib bir şeydir. Həmin istiqamət bugün elə həm söhbətlərimiz sırasında yer alan hörmətli ziyalarımız tərəfindən də əsas istiqamət olaraq qəbul edilir və davam etdirilməkdədir. Ədalət müəllim, bu anda istərdik yenidən repertuarınıza müraciət edək və xoş ovqatlı səhərimizdə daha da xoşagəlimli ifalar səslənsin. Buyurun. Yüreğimin tükenip sabrı, öten günler hiç unutulmaz. Sensiz nedir ömrün değeri? Dertlerimi kimse ovutmaz. Acılarım azalaydı kâş, menzilime gidebilmirem. Dört duvarlar kalıp sensiz boş, daha seni sevebilmerem. Aldandı yüreğ, yana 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 odlandı yüreğ. Yana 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 bizi ayırdı. Hasta bu yürek, aldandı, aldandı yürek. Yana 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 inandı yürek. Yana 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 bizi ayırdı felek. Yürek, yazık bu yürek. Aldandı, aldandı. Dönük çıktı könül sirdaşım. Bilmirəm aram aram axır göz yaşım, dərdlərimi ata bilmirəm. Ürək deyir unut sən onu, nə çəkirəm deyə bilmirəm. Bu da eşqin kədərli sonu, daha səni sevə bilmərəm. Aldandı ürək, yana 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 odlandı yürek. Yana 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 bizi ayırdı felek. Yürek, hasta bu yürek. Aldandı, aldandı yürek. Yana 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 inandı yürek. Yana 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 bizi ayırdı felek. Yürek, yazık bu. Yana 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 odlandı.
Təşəkkür edirik. Buyurun, Ədalət müəllim. Əyləşin, amma bugünkü gəncliyi aldatmaq mümkün deyil. Onlar doğru istiqamətə irəliyirlər və istənilən halda tükənməz enerji sahibləri olduğu vəziyyətdə məsələ qarşılarında qoyduğu məqsədə doğru yüksək addımlarla irəliyirlər. Doğru mu düşünürük? Əminlik enerjiniz tükənməzdir. Kim daha fəal olacaqsa onlara müraciət edəcək. İstərim belə sırayla sizdən başlayaq. Özünüzü təqdim edin. Adım Hüseynova Quba. Baxın, istirahət mövsümüdür. Gərək ki, yaşıdlarınızın bəziləri kimi siz də hər işi qoyasınız kənara, istirahət edəsiniz. Amma yox, könüllülük fəaliyyətlə məşğulsunuz. Bəli. Və bu daha yaxşıdır. Bəli, daha yaxşıdır. Nəyə görə? Özümü elə bir ki, insanlarla ünsiyyətim daha çox açılır burada. Mən turizm də oxuyuram. Burada işləmək mənim üçün çox yaxşıdır. Yəni, insanlarla əlaqədə olmaq mənim üçün. Mane olurmu? Xeyr. Əksinə. Ünsiyyət yaratmaq üçün sizə verdiyi şey yaranır. Yeni görüşlər və yəqin ki, bu yeni insanlarla tanış olmaq. Aha, bu təcrübə sonrakı mərhələdə sizə fəaliyyətinizdə yardımcı olacaq. Davam edək. Kim daha fəaldır gənclərdən? Bax, siz biraz əvvəl ifa da edirdiniz bizim hörmətli ifaçılarımızla, sənətçilərimizlə birlikdə. Deməli, Azərbaycan mədəniyyətini çox yaxşı bilirsiniz, sevirsiniz, qəbul edirsiniz, təbliğ etmək imkanlarınız var ki, təşrif buran hər bir əcnəbiyə ilk olaraq bəlkə də siz yaxınlaşırsınız. Onlar hava limanına təşrif vurduqda sizi birinci görürlər. Yəni, bizim sərhədçilərdən sonra yeri gəlmişkən. Ünsiyyət qurmaq üçün sizdə bu fürsət var ki, Azərbaycanınızla bağlı ilk təəssüratı siz yaradasınız. Doğru mu düşünürük? Buyurun. Öncəliklə, hər kəs salamlayıram. Adım Həsənova Təhminə, 3 saylasından xidmətdə fəaliyyət göstərirəm. Universitetdə təhsil almıram, məktəbdə təhsil alıram. Buna baxmayaraqsa, bu mənim üçün bir maneçilik yoxdur. Əksinə, mən sevərək və buna çox könüllü istəyirdim burada olmaq. Peşmanlı deyiləm. Nəsib oldu artıq? Necə? Sonra Ali Təhsil Ocağına yəngi daxil olmaq fikriniz var. Hal-hazırda hazırlaşıram, bəli. İxtisas seçimi, peşə ilə bağlı nə fikirləriniz var? Könüllü prinsip isə bu işdə yardımcı olur, bəlkə də fikir formalaşır, bəlkə də qətiyyətli qərar vermişsiniz artıq. Mən orada işləmək istəyirəm, yəni buna görə də həmin ixtisas üzrə təhsil almaq istəyirəm, yəni. Cahangir müəllim, eşidirsiniz yəqin ki. İşləmək arzusu var və bu şərtlər, imkanlar da yaradılıb. Bəli, istənilənlər biraz əvvəl biz də vurguladıq Cəngir müəllim. Könüllülük prinsipi ilə başlayanlar sonrakı mərhələdə təcrübə əldə edirlər. Hətta işlə təmin olunduğu halda onlar bu təcrübəni bir müddət sonra gənclərə aşılayırlar. Davam edək. Sizi eşidək. Hər birinizi salamlayıram. Bu gün Dövlət Sərhəd Xidmətinin bütün əməkdaşlarını təbrik edirəm bu peşə bayramları münasibətilə. Könüllülük mənim üçün bir işdir. Bəzən cəmiyyətdə deyirlər ki, könüllülükdə pul vermirlər, imtiyaz tələb etmirlər, niyə qoşulursan? Cavabınız nə olur o insanlara? Əsas maddiyyət deyil. Əsas maddiyyət deyil. Könüllülük mənim üçün bir peşədir, bir işdir və onlarda qürur duyuram ki, mən nə yaxşı könüllüyəm. Elə dəyərlər var ki, onlar bütün maddiyyatdan üstündür. Məsəl üçün, bizim milli mənəvi dəyərlərimiz, hansılar ki, bizə əzizdir, yaxındır. Biz azərbaycanlıyıq, müasirik, siz gəncsiz, fəalsız. Amma eyni zamanda dünyaya inteqrasiya etdiyimiz halda biz bu dəyərləri aşılayırıq, təqdim edirik. Fəxarət sizlə söhbət açırıq. Mikrofonu oturun. Öncəliklə, hər kəsi salamlayıram və Məstanlı Çınara bir saylı asan xidmət könüllüsü olmuşam. Və bayaq Cahangir müəllimin vurguladı ki, biz hərbiyə, hərbi vətənpərvərlik düşərgəsində iştirak etmişik. Burada belə ruhlu tədbirlərin keçirilməsi, biz gənclərin, mənim və gənc yoldaşlarımızın bu işə cəlb olunması bizim üçün çox qaçılmaz. Əsasən də buna bizim könüllü fəaliyyətimizin də təbii ki, biz könüllü olmasaq, burada cəmlə olmağımız biraz uzaq olar bizim üçün. Ancaq orada işləməyimiz bizim üçün daha çox belə tədbirlərin təşkil olmasında yaxından iştirak eləməyimiz bizlər üçün unudulmaz bir xatirədir. Təbii ki, gənclik yaddaşımızda çox unudulmaz xatirələrdir və bizim gələcək nailiyyətlərimiz üçün çox uğurlu addımlarımızdan biridir. Əlbəttə ki, bu yaxşı təcrübədir. Bunun üçün Cahangir müəllimə və Asan Xidmətə və Dövlət Sərhəd Xidmətini təbrik edirəm və onlara da təşəkkürümü bildirirəm bizi qarşılamaqları üçün. Orada keçdiyimiz günləri səmərəli şəkildə istifadə elədik və onlara da təşəkkürümüzü bildirirəm. Bu həyatınızda yadda qalan məqamlar sırasında öz əksini tapacaq. Yeri gəlmişkən düşünməyin ki, sırayla bizi yaxınlaşacaq. Kim daha fəaldır və fikri varsa biz mikrofonu ötürməyə hazırıq. Bu prinsip, bu könüllü hərəkatı bugün artıq Azərbaycanın modeli olaraq da qəbul olunur dünyada. Bilmirəm, aranızda var idi, yoxsa nəsib olacaq. Hələ bu yaxınlarda Cahangir müəllim də təsdiqləyir ki, digər xarici dövlətlərdə bu modeli aşılamaq üçün artıq bizim bu faydamızı yaşadığımız halda uğurlarımızdan bəhs etdiyimiz vəziyyətdə təqdim etmək üçün imkanlar yaranmışdır. Bəlkə də bir müddət sonra siz də hər hansı bir xarici ölkəyə getdikdə orada olan könüllülərə bu əldə etdiyiniz uğurlardan, təcrübədən söhbət açacaqsınız, bölüşəcəksiniz. Var mı aranızda bu istəyi yaşayan? Deyəsən hamısı.
Məncə istəyə hər kəs qoşulur. Və bu təqdirə layiq bir haldır ki, təkcə Azərbaycanda mövcuddur bu model. Baxın, hətta bu yaxınlarda siz də xatırlayarsınız, Cahangir müəllim də təsdiqləyir ki, Azərbaycanda bu istiqamətdə görülən işlərlə bağlı gerçəkləşən layihədə iştirak etmək üçün İngiltərədən, İsveçrədən xatırlayıram bizim qonaqlarımız olmuşdur. Siz özünüz də söhbət qismində dəvət edirsiniz. Beynəlxalq artıq, asan könüllüləri artıq beynəlxalq müstəvidə də təmsil olunur. Bu yaxında bir neçə ölkədən, o cümlədən Avropa ölkələrindən, Pakistandan, Çindən bizə müraciət edən könüllülər də oldu və onlar bir neçə müddət bizdə könüllü fəaliyyətinə cəlb olundu. Hətta Azərbaycanca artıq danışırlar onlar. Azərbaycanca da danışırlar, böyük bir maraq doğrultdu. Onlar da həm bu könüllü fəaliyyəti, eyni zamanda asan xidmət modeli də. Onu bunlar etiraf elədilər ki, bizim ölkəmizdə belə bir şey yoxdur, çox rahat və bir mühit yaradılıb vətəndaşları, eyni zamanda da gənclərin inkişafına və onlar söz verdilər ki, artıq növbəti ildə bu proqramı müraciət edəcəklər və öz çevrələrinə məsləhət görəcəklər ki, bu proqramı müraciət edəsinlər və gəlsinlər, biz də könüllü fəaliyyəti ilə məşğul olsunlar. Hesab edirik ki, bu əslində ölkənin təbliğ olunması üçün və burada gedən o gənclər siyasəti ilə bağlı istərsə də inzibati sahədə həyata keçirən bu islahatlarla bağlı yaxşı bir təbliğat vasitəsidir ki, əcnəbi vətəndaşlar gəlir. Təsirli təbliğat vasitəsidir. Təsirli, yəni olan həyata keçirilən layihələr, görülən işləri əni sürətdə kənardan yox, məhz işin içində olaraq müşahidə eləmək və bununla bağlı öz fikirlərini söyləmək imkanı qazandırır. Ona görə artıq biz bu işə başlamışıq və yaxşı bir nəticələri də var. Bəyək könüllümüz iş məsələsini vurguladı. Məhz deyərdim, bu məsələni də xüsusi vurgulayım ki, bizim Asan Könüllülük Məktəbinin bir kariyer mərkəzini biz 2015-ci ildə yaratdıq ki, bu kariyer mərkəzi könüllərimizin işlə təmin olunmaq məsələsini həll eləsin, onlara dəstək dursun və bugünə qədər biz artıq 1000 Asan Könüllüsünü işlə təmin eləməyə müvəffəq olmuşuq. Və bu proses davam etdirilir və biz çalışırıq ki, bu istiqamətdə istər özümüzdə yaranan vakansiyalar, istərsə də digər dövlət orqanlarında, özəl şirkətlərdə və s. qurumlarda olan vakansiyaları bizim könüllülərin imkanlarını istifadə edir, onları orada işinə təmin etməyə nail olaq. Hələ ki, nəticələrimiz hesab edirik ki, pis deyil. Nəzərə alsaq ki, könüllərimizin böyük əksəriyyəti tələbələrdir. Və məzunların, artıq məzun olmuş gənclərimizin sayı burada təxminən bir 30%-ə yaxındır və bu 30%-də təxminən bir 5000-ə yaxın gənc deməkdir. Və bunların da 1000 nəfərinin işinə təmin olunmağı o deməkdir ki, bəli. Sevincinizin şahidi olmaq istəyirik, əziz könüllülər. Nəsibiniz olsun sizin də kariyera yüksəlişi. Bir ruhlandırın özünüzü. Professor, bugün siz də təsdiqləyirsiniz ki, gənclər siyasəti dövlətimizin əsas prioritet istiqamətlərindəndir və Azərbaycanımızın əldə etdiyi nailiyyətlərində bizim könüllülərin, o cümlədən ümumiyyətlə gənclərimizin Azərbaycanın sosial-ictimai həyatında olan rolu, fəaliyyəti göz önündədir. Bu da əlbəttə ki, sağlam gənc nəslə təcrübəli, ziyalı nəslin estafetin ötürülməsindən xəbər verir. Doğru mu düşünürük? Bu çox gözəldir ki, Cahangir müəllim qeyd elədi. O kariyera məsələsi, işə düzəltmək məsələsi. Asan xidmətin elə bir imici yaranıb ki, xalq arasında, ölkəmizdə həqiqətən asan xidmətə çox böyük inam var, dərin inam var və o da əsassız deyil. Şübhəsiz ki, hər birimizin işimiz düşür o asan xidmətə və biz görür ki, 10 dəqiqə, 15 dəqiqə ərzində sənin çox mürəkkəb başa gələ biləcək əvvəllər işləri onlar 10-15 dəqiqə yoluna qoyurlar. Və burada asan xidmətin həm də işə düzəltmə məsələsi ilə məşğul olması, bu əgər bir böyük istiqamət kimi götürülsə, bu çox gözəl olar ki, bizim o bacarıqlı gəncləri, istedadlı gəncləri, qabiliyyətli gəncləri lazım olan bütün o təşkilatlarda ki, harada boş yerlər var, harada ki, vakant yerlər var, ora işə düzəltmək və artıq onların göstərdiyi namizədlər özünü mütləq o işdə doğrulacaqdır. Bu çox gözəldir. Və mən hesab edirəm ki, bayaq siz də Ağali müəllim qeyd elədi ki, kariyera məsələsi. Yəni, könüllülük həm də kariyeranın ilk addımıdır. Həqiqətən bu ilk addımdır və hesab edirəm ki, sizin də təcrübəniz bu sahədə bu daha çox genişlənsə çox yaxşı olar. Yəni, bu artıq bir rəsmi şəkildə ki, sizin belə bir imkanınız olsun ki, o könüllüləri, gəncləri, istedadlı gəncləri həm də işə düzəltmək, həm də onların kariyeralarında müəyyən rol oynamaq. Bu çox faydalı bir işdir. Mən hesab edirəm ki, bunun
arxasında dayanmaq və bunu genişləndirmək lazımdır. Əsas odur ki, bu istiqamətdə onları yönəldən əldə etmiş təcrübələrlə bölüşməyə hazır olan ziyalarımız var ki, onlar bir qismi bizim studiyamızda da. Biz vəd etmişdik ki, söhbətlərlə yanaşı biz xoşagəlimli və tanınmış musiqi incilərini təqdim edəcək. Ədalət müəllim, hazırda vaxtdır, məqamdır. Müraciət edirik yenidən repertuarımıza. Çox böyük məmnuniyyətlə və mən istəyərdim bir şey də qeyd eləyəm ki, asan xidmət doğrudan da həm dövlətimizə qulluq eləyir, həm bu yaxınlarda Qubada da, Mingəçevirdə də açıldı asan xidmətlər. Azərbaycan brendi. Bəli. Və bir çox başqa dövlətlər mən oluram, görürəm, onlar da istəyərdi ki, onların da dövlətində elə bir xidmət olsun ki, insan, mən sizə inandırım, çox ölkədə belə bir şey yox. Əminik, bəli. Və çox sağ ol deyirəm asan xidmətinə ki, biz incəsənət adamlarını da dəvət edirlər və bu yaxınlarda mən Sumqayıt şəhərində idim, asan xidmətdə məni dəvət elədilər və mən könüllərlə görüşdüm, asan xidmətdə işləyən bizim cavanlarla görüşdüm, onlarla ünsiyyətdə oldum. Bu, yaxşı proyektdir və mən istəyərdim ki, bunun davamı olsun, biz incəsənət adamları dəvət eləsinlər. Nəinki müğənniləri, rəssamları, dramaturqları, aktorları. Son günlərini bizlə bir yerdə davamiyyətdə söhbət açdırdı. Əslində, Ədalət müəllim elə özü söz açdı, məşhur könüllər bizim bir layihəmiz var. Onu Ədalət müəllimi də könüllü olmuş kimi hesab eləyir. Deyirəm, biraz da danışsaq. Biz həm də, o asan xidmət texnologiyasını ixrac eləyə bilərik. Biz indi bilirsiniz, texnologiyalar satılırlar tutalım ki. Patent, belə bir məsələn təcrübə doğrudan Azərbaycanda asan xidmət çox maraqlı bir yanaşmadır. Xidmətin çox gözəl bir sferası, gözəl bir səviyyəsidir. Və yəni o siz deyirsiniz, xariciler də bundan istifadə etmək istəyirlər. Necə həyatınız asanlaşdırırsa siz də bu təsiratları hələ də yaşamaqdasınız. Biraz da söhbət açıq Ədalət müəllim. Deyəsən biz sizin ifanızı eşitməyəcəyik ən azından bir mahnı. Buyurun. Ki yanımdasan sen, gülüm yanımdasan sen, canım yanımdasan sen, kuzum yanımdasan sen, gülüm yanımdasan sen, canım yanımdasan sen, kuzum yanımdasan sen, şükür yanımdasan sen. Yanımda olmayan zaman düşünürdüm seni her an, hayallarımda seniydin. Ki yanımdasan sen, gülüm yanımdasan sen, canım yanımdasan sen, kuzum yanımdasan sen, gülüm yanımdasan sen, canım yanımdasan sen, kuzum yanımdasan sen, şükür yanımdasan sen. Ki yanımdasan sen, gülüm yanımdasan sen, canım yanımdasan sen, kuzum yanımdasan sen, gülüm yanımdasan sen, canım yanımdasan sen, kuzum yanımdasan sen.
sen, şükür yanındasan sen, gülüm yanındasan sen, canım yanındasan sen, kuzum yanındasan sen, şükür yanındasan sen. Teşekkür ederim. Minnətdaraq, buyurun əyləşin. Bəli, nə yaxşı ki, bugün biz fəxarət isli uğurlarımızdan söhbət açırıq və Azərbaycan televiziyasında HD formatında biz tamaşaçılarla ünsiyyət qurduğumuz halda bu həqiqətləri tamaşaçılara təqdim etməkdəyik. Verilişimizin sonuna doğru irəliyirik və şübhəsiz proqramımızın bu anında hər bir həmsöhbətimizin fikirlərini yekun olaraq tamaşaçılarımıza təqdim etməyə hazırıq. Əli müəllim, Azərbaycan yüksək sürətlə artıq dünyanın mötəbər tədbirlərində iştirak edir. Biz özümüz həmin tədbirlərə ev sahibliyi edirik. Azərbaycan standartını yaradırıq. Müasir Azərbaycan tarixini yazırıq. Bax, budur uğur, budur reallıq, budur inkişaf və Azərbaycanın qüdrəti. Birinci yerə mən qoyardım sabitliyi. Ölkəmizdə sabitlik var, əminamanlıq var. Dünyanın mənzərəsinə baxanda, xüsusilə bizə yaxın ölkələrə baxanda, o qonşu ölkələrə baxanda, onların vəziyyətini görəndə bu əminamanlığın, bu sabitliyin qədrini bilməyə bilmirsən. Bu çox vacib bir keyfiyyətdir insanlar üçün. Sən durduğu yerdə evində yaşamayada bilərsən. Bilirsiniz, bu o qədər, belə bir dünyanın bu qədər qeyri-stabil olduğu bir vaxtda. Nə bilim, dövlətlər elə bil ki, xarici, xüsusilə o qüvvələr elə bil, hamı maskasını atıb və hamı ancaq vuruşmağa, bütün o demokratiya, ədalət, hissini unudub və elə bil ki, bir-birini əzməyə çalışırlar. Belə bir vaxtda, həqiqətən Azərbaycan kimi öz miqyasına görə kiçik olan bir ölkənin özünü saxlaya bilməsi, bu balanslı siyasət yeritməsi əlbəttə ki, hökumətimizin birinci növbədə prezidentimizin şəxsi necə deyək, keyfiyyətlərindən gəlir irəli və onun xidmətindən irəli gəlir. Mən hesab edirəm ki, bunu qiymətləndirmək lazımdır, bunu görmək lazımdır, yaxşını ümumiyyətlə görməyə çalışmaq lazımdır. Bax, bu əminamanlıq, bu sabitlik, mənə elə gəlir ki, ölkəmizin bu sabitliyini qorumaq ən vacib keyfiyyətdir və sabitlik olan yerdə həyat var, sabitlik olan yerdə sülh var. Və biz buna çalışmalıyıq. Özü də bilə-bilə ki, biz müharibə şəraitində olan bir ölkəyik. Yəni, bu mənada əlbəttə ki, biz bayaq dedik ki, hansısa ölkələr vətənpərvərlik haqda düşünmürlər. Amma biz müharibə şəraitində olan və ümumiyyətlə o qədər də bizi sevməyənlərin əhatəsində olan bir ölkə kimi, aydın məsələdir ki, biz vətən haqqında düşünməliyik, vətənpərvər olmalıyıq xüsusilə və vətənimizi göz bəbəyi kimi qorumalıyıq ki, bu günləri elə sərhəd qoşunları günündə bunu demək, bir daha demək, təkrar eləmək lazımdır. Çünki bu əminamanlığı qorunmaq, bu sabitliyi qorunmaq, şübhəsiz ki, hər bir şeydə müəyyən bir nəsə olmaya bilər, nəsə çatışmaya bilər, amma vacib olanları nəzərdə tutmaq lazımdır ki, ölkədə sən öz evinə rahat gedib gələ bilirsən, işinə gedib gələ bilirsən və rahat oturub nələr haqqındasa milli mənəvi dəyərlər haqqında söhbət eləyə bilirsən. Bu çox vacib keyfiyyətdir. Ona görə bu əminamanlığı qoruduğuna görə bizim sərhədçilərə, bizim qüdrətli ordumuza, heç vaxt Azərbaycanın belə ordusu olmayıbdır. Və şübhəsiz ki, bu ordu lazım olan işi əvvəl-axır görəcəkdir. Çünki bu başqa cür mümkün deyil. Bəli. Əlbəttə ki, bizə qələbəni daddırdı. Bu məğlub olmuş müəyyən məqamda torpaqları işğal olunmuş ölkənin əhalisinə qələbəni daddırdı aprel döyüşləri. Bu çox böyük hadisə idi. Biz özümüzə inandıq, biz bildik ki, həqiqətən biz düşmənlə üz-üzə gəlsək, biz qalib gələ biləcəyik. Bizə mani olmasalar təbii ki, elə biz qüvvələr var, dünyanın mürəkkəbdir bənzərəsi. Bu mənada əlbəttə ki, ölkəmizin bu əminamanlığının mən uzun sürməsini, daimi olmasını arzulayıram və buna ümid eləyirəm və inanıram ki, belə də olacaq. Biz də buna inanırıq və qəti əminik. Ümumiyyətlə haqqında söhbət açdığımız bu xoş məqamlar əlbəttə bütün sahələrdə, o cümlədən mədəniyyətdə də öz əksini tapır ki, bugün yaranan sənət nümunələri bunu deməyə əsas verir. Çox qısaca olaraq xahiş edirik. Ən vacib sənətkar üçün azadlıqdır. Və bu gün o azadlıq var sənətdə. Bütün sənət aləmində, bütün dramaturgiyada, musiqida, rəssamlıqda və bu üzüm dövlətin siyasəti, mədəniyyət, incəsənət ona görə ki, bu son illərdə Fransa, İngiltərə rəssamı və Alman rəssamı Xocalı haqqında əsərlər yaradırlar. Ən mənə gəlir ki, ən böyük dövlətin uğuru odur. Yəni bizim ağlarımızı başqa dövlətlərdə tanıyır və amma başqa bir məqamlar var ki, ona görə müəyyən dövlətlər var ki, onların maraqları var. Başqa dövlətlər o mədəniyyətini sıfıra indirsinlər, öz mədəniyyətini sınamaq istəyirlər. Ona baxmayaraq, bizim gənclərimiz elə bilim ki, ümumiyyətlə öz kökləri, öz milli dəyərləri üzərində işləyirlər.
Bugün biz Fəxarət hissi ilə əldə etdiyimiz nailiyyətlərdən söhbət açırıq. Tükənməz bir mövzu olduğundan əlbəttə ki, davam edəcək. Amma növbəti görüşlərimizdə dərin təşəkkürümüzü bildirik hər birinizə. Gəldiyinizə görə maraqlı həm söhbət oldunuz, rövnəqləndirdiniz proqramımızı. Əziz könüllər, sizə də daha fəal, mübariz olmağı arzu edirik. Bundan sonra da əldə etdiyiniz nailiyyətlərə barışmayın. Yüksəyə doğru. İrəliyəsiz. Samri müəllim, Azərbaycanımızı tərənnüm edən musiqi inciləri o qədər insana təsir edir ki, onları dinlədikdə həqiqətən də fəxarət hissi ilə vurğulayırsan ki, Azərbaycan vətəndaşısan. Bu anda istərdik elə proqramımızın sonunda sizin repertuarınıza müraciət edək. Siz dediniz, vətənpərvərlik o demək deyil ki, təkcə əlinə silah alıb səngərdə döyüşmə. Vətənpərvərlik hər bir sahədə öz işinə vicdanla yanaşmaq. Bəli. Yəni bunun özü də ən böyük vətənpərvərlikdən biridir. Minnətdarıq. Elə sizin bu ifanızla biz proqramımız.